Questa è la seconda volta che sono qua in Bu artık benim Azerbaycan'da müşahide çekimi ikinci seferimdir ve Azerbaycan'da geçirilen bu cür mühteşem demokratik proseste ülkenin geleceği için önemli olan mühteşem demokratik proseste müşahidəçi qismində iştirak etməyə mənə imkan yaradıldığı üçün sizlərə dərin təşəkkürümü bildirirəm. Bununla yanaşı Azərbaycan xalqına öz vətəndaş öhdəliklərini dərindən anladığı və seçkilərdə iştirakına görə təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə də bu seçki prosesində müşahidələr apararkən gənclərin fəal iştirakını gördüyümdə anladım ki, bu deməli gənclərin fəal iştirakı hökumət tərəfindən qurulmuş, onlara yaradılan bu imkanı, yəni ölkənin gələcəyində onların yaxından iştirakını yəni dəyərləndirə bilirlər. Del proprio presente e di costruirsi un futuro.